Salam, kanalıma hoş geldiniz. Bugün həm görüntüsü, həm ləzzəti gözəl olan hinduşka ətindən çox ləzzətli bir qovurma hazırlayacağım. Sizlər də belə ləzzətli, gözəl qovurma hazırlamaq istəyirsinizsə, videomu sona qədər izləyin. Keçək yeməyimizin hazırlanma qaydasına. Belə gözəl şəkildə yuyub təmizlənmiş bir hinduşka götürürəm. Hinduşkanı əvvəlcədən yuyub təmizləmişəm. Hinduşka, qaz, ördək, toyuq ətlərini kiçik tikələrə bölmək olmur. Yəni, bu quşları öz tikələrinə bölmək lazımdır. Əgər siz bu hinduşka ətini çox da kiçik tikələrə bölsəniz, bişirdiyiniz yemək əziləcək və çox da gözəl şəkildə alınmayacaqdır. Ona görə də püf nöqtələrini mütləq bilmək lazımdır. Bişirdiyiniz hinduşka ətinin cavan və yaxud qoca olmasını bilmək istəyirsinizsə, döş hissəsinin ucunda ximirçək hissə var. Ora baxırsınız. Əgər o hissə sümükləməyibsə, demək ki, sizin aldığınız hinduşka cavandır. Hinduşkanı bişirərkən lazım olmayan hissələrini mütləq kəsib atmaq lazımdır. Qanadının ucunda olan uç hissəsi haram deyil. Bəzi xanımlar onu pişirməməyi məsləhət görür. Qeyd edirəm ki, o hissəsi halaldır. Çünki hündüşkanın qanadının ucunda kiçik balaca çıxar olur. Onu kəsib atmaq lazımdır. Bu uç hissəsi isə çox ləzzətli olur. Mənim hazırladığım hündüşka böyük olduğu üçün hamısını bişirmirəm. Yəni, əti iki hissəyə bölürəm. Bir hissəsini ailə üzvlərimizin sayına görə bişirirəm. Doğradığım hündüşka ətini qazanın içərisinə yığıram. Ətin üzərinə çıxan qədər soyuq su əlavə edib, qazanın qapağını örtüb, odun üzərinə qoyuram. Ətin kəfi çıxana qədər təmizləyib yuduğum soğanları samanvari şəkildə doğrayıram. Qovurmalarda mən soğanı çox edirəm, onda yeməyimiz daha ləzzətli olur. Artıq gördüyünüz kimi hündüşka əti qaynamır, qaynamadan, yəni isti vurduqca kəfi çıxıbdır. Əti odun üzərindən götürüb aş düzənə süzürəm. Axar suyun altında qazanı da, əti də tərtəmiz yuyuram. Püf nöqtələrindən biri də budur. Siz də mütləq belə etsəniz, bişirdiyiniz yeməyin həm rəngi, həm də ləzzəti çox gözəl olacaqdır. Bu kəf ətin, sümüyün arasında olan qanın sayəsində əmələ gəlir. Bunu yuyub mütləq atmaq lazımdır. Yuduğum qazanın içərisinə 4-5 xörək qaşığı kərə yağı əlavə edirəm. Yuyub təmizlədiyim ətləri qazanın içərisinə tökürəm. Ətin kəfini yuduğum üçün nə qədər gözəl rəngdə olduğunu görürsünüz. Verdiyim bu məsləhətə siz də əməl etsəniz, hazırladığınız yeməyin həm rəngi, həm dadı çox gözəl olacaqdır. Samanvari şəkildə doğradığım 5-6 baş soğanı ətin üzərinə tökürəm. Qovurmalar hazırlayarkən soğanını çox etsəniz, onda sizin yemək də daha dadlı olacaqdır. Üzərinə zövqə görə duz da əlavə edirəm. Mənim hazırladığım hündüşka cavan olduğu üçün çox su əlavə etmirəm. Yarım istəkandan biraz az su əlavə edib qazanın qapağını örtüb bişirirəm. Tam yağa düşənə qədər qarışdırmıram. Qazanın qapağını tez-tez açıb baxıram. Tam yağa düşdükdən sonra yağla əti bir yerdə qovururam. Artıq yeməyimiz yağa düşməyə başladığı üçün ətlə soğanı birlikdə qovururam. Arzuya görə tam da qızarda bilərsiniz, ancaq hündüşka əti biraz öz suyunda, yəni öz sokunda götürəndə daha ləzzətli olur. Artıq gördüyünüz kimi həm ləzzətli, həm görüntüsü gözəl olan hündüşka qovurması hazırdır. İnanıram ki, reseptimə baxıb sizlər də hazırlayıb çox bəyənəcəksiniz. Əgər videomu bəyəndinizsə, kanalıma abunə olub, videolarımı izləyib, bəyənib yorum yazmağı unutmayın.